Müharibədə könüllü döyüşərək qazi olan Qəbələ rayon sakini Elçin Səmədov şəhid Səbuhi Məmmədovun qızı ilə ailə həyatı qurub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdə cütlüyün toy günü şəhid Səbuhi Məmmədovun məzarını ziyarət etmələri əks olunub. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, Səbuhi Məmmədov 2016-cı il aprel döyüşlərində iştirak edib. 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan 2-ci Qarabağ müharibəsi zamanı Səbuhi Məmmədov Suqovşan döyüşlərində savaşıb. 30 sentyabr 2020-ci il tarixində Səbuhi Məmmədov Suqovşan istiqamətində qəhrəmancasına şəhid olub. O, Mingəçevir Şəhidlər Xiyabanında dəfn edilmişdir.